Ya Allah, xoş gördük dəyərli dostlar, dəyərli izləyicilər, hər birinizi Mərdəkan yolunun üstü Bolluq massivində 88 nömrəli tam orta məktəbinə çox yaxın. Yəni bir 350, 400, 500, bax bu tam dəqiq deyə bilmərəm nə qədər məsafə, amma çox yaxındır. Grand Marketin yanından döndük. Binənin asma körpüsünü keçəndən sonra Bravo'nun yanından Grand Marketin yanına sağa döndük. 350 metr məsafədə yerləşir bax bu gözəl 2 mərtəbəli evimiz. Paket kupçadır, ipotekaya tam yararlı bir evdir. 2 sotun içində inşa olunub, onun ona olan evdir. Mərtəbələr arası monolit betondur, dəyərli dostlar, dəyərli izləyicilər. Bax belə bir gözəl evimiz satışa çıxır. Gördüyünüz kimi 4 daş kürsülüdür, terasıdır. Gəldik maşallah, maşallah. Bəh, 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 bəh. Bismillah. Daxil olduq evə. Görürsünüz necə gözəl. Adam gərək düzün danışsın da. Ürək açan evdir. İşıqlı evdir, qəşəng evdir, auralı evdir. Qonaq otağı, pərdəsi, tülü, lüstrünə qədər, TV stenti, yer gördüyünüz kimi laminatdır. Baxın dostlar, qarışqa çıxmağa belə yeri yoxdur. O cür remont olunub, inşa olunub. Görürsünüz, bura qonaq otağıdır. Geniş də qonaq otağıdır dostlar. Gəldik, daxil olduq mətbəxinə. Mətbəx mebelinə qədər hər bir şey yerli yerində gördüyünüz kimi. Divar kağızlarında bax, bacardığım qədər yaxından çəkəcəm siz üçün. Geniş də koridoru var. Bax, belə bir sanitar qovşağı, bütün aksesuarlar da hamısı yerindədir. Bir dənə belə bir dolab və buradan daxil oluruq. Burada kombi qoyulacaq, kombisi də veriləcək. Burada da paltar yuyanın yeri qoyulub. Pilləkan da gördüyünüz kimi mərmərdir, dəyərli dostlar. Mərmər teksturada öyrə, mərmərin özüdür birbaşa. Yenə nəzərinizə çatdırım, paket kupçadır, ipotekaya yararlıdır. Əsas magistral yoldan 350 metr içəridə 200 kvadrat çöldən çölə olan evdir. İkinci mərtəbənin koridoru, baxın dəyərli izləyicilər. Ekran bəyənməsini də videoya baxanda çox rica edirəm, ekran bəyənməsi edin. Bu bir yataq otağıdır. Bura ikinci yataq otağıdır, dəyərli dostlar. Görürsünüz necə geniş yataq otaqlarıdır. Pərdə tül də öz sözünü deyir. Burada üçüncü yataq otağıdır. Pəncərələr də hamısı yerində, şəbəkə pəncərələr. Gəldik, daxil olduq balkonuna. Bax, belə bir geniş də bir dənə balkonu var. Bax, şəbəkə pəncərələr də hamısı. Buradan da bir dənə həyətin belə bir təqdimat eləyim sizə. Qiymət əsas məsələ. 168 min manat start qiymətidir. Real alıcıya yenə oradan endirim olacaq. Videonu bəyənək, takip ataq. Evlərimiz çoxdur. Gözəl evlər məndədir. Əmlak Zaur nömrə ver. Təşəkkürümü, minnətdarlığımı bildirirəm. Növbəti gözəl videolarda, evlərdə görüşmək ümidi ilə. Təşəkkür edirəm.